Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycanda koronavirus infeksiyasına 1151 yeni yoluxma faktı qeydə alınıb, 543 nəfər müalicə olunaraq sağalıb. AS Avropa Birliği Komma Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 9 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 628166 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 610023 nəfər müalicə olunaraq sağalıb, 8550 nəfər vəfat edib. 9593 nəfər aktiv xəstə sayını təşkil edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 9344 bugünə qədər isə ümumilikdə 6028671 test icra olunub.